Dünyanın əksər ölkələrində abort qadağandır. Həmin ölkələrdə bəzi insan haqlarını müdafiə edən təşkilatlar, ictimai birliklər bildirirlər ki, bu insanların həmin qadağanın olması insanların hüquqlarının pozulması deməkdir. Amma biz qadağanın olmadığı ölkələrdə körpələrin, dünyaya gəlməyən körpələrin, belə deyək də, insanların yaşamaq hüququnu vaxtından əvvəl onun əlindən almış oluruq. Burada bax, iki toqquşma yaranır. Baxın, bizdə bu prosesləri nə cür tənzimləmək lazımdır? Mən üzr istəyirəm. Yəni, burada çox gözəl fikirlər səsləndi. Eyvim müəllim də, xanım da qeyd elədi. Tamila xanım. Bir fikir səslədi Tamila xanım ki, biz illər öncə qız qaçırtmalar büyünlərim sayı azaldı. Sual yaranır, niyə azaldı? Çünki 2000-ci ilə qədər Azərbaycan Respublikası Cinayət Məcəlləsində qız qaçırma adlı bir maddə var idi. Qadını evlənmək məqsədi ilə qaçırma. Baxın, cəmiyyətin arxa bir düşüncəsinə baxın ki, yəni kişiyə hüquq verir ki, sən evlənmək məqsədi ilə adamı oğurlayasan. Yəni bu adam oğurluğu hesab edilmirdi. Qız adam qaçırma hesab edilmirdi və həmin maddə də səhv etmirəmsə böyük ictimai təhlükə törətməyən bir maddə idi. Cərimə ilə cərimə və yaxud da 1-2 il belə deyək də həbs azadan məhrum etməyə ilə falanla, yəni evlilik yola verirlər. Sonra cərimə yola verirlər. Hətta evlənəndən sonra da yəni artıq məsələnin üstündən də keçirlər. Amma 2000-ci ildə nə baş verir? Qanunverici o hissədə dəyişir. Qeyd olunan maddə cinayət məcəlləsindən çıxarılır və adam oğurluğu deyilən bir maddə ki var, o formalaşır. Və orada artıq bir qeyd yazılır cinayət məcəlləsində ki, adamı oğurlamısansa, mən qısa şəkildə belə deyirəm, əgər özün hər hansı bir başqa cinayətin tərkibi yoxdursa sənin əməlində, həmin adamı könüllü şəkildə buraxırsansa, cinayət məsuliyyətindən azad olunursan birinci dəfə olanda. Görün, deməli, qız qaçırma maddəsinin özü avtomatik olaraq adam oğurluğu oldu. Yəni, qıza, qadına bərabər səviyyədə, yəni cəmiyyət artıq bir fərd olaraq, insan olaraq baxdı ki, ya, bu qızı qaçırmaq söhbətindən, bu heyvan zat deyil, üzr istəyirəm, yəni bu insandır. Və onlar azaldı. Artıq qızı qaçıran başa düşdü ki, mən problem olsa 10 il mənə cinayət məsuliyyəti düşür. Yəni mən azaldan məhrum edilə bilərəm 8 il, 10 il. Və artıq çəkilməyə başladılar. Düzdür, rayonlarda bugünkü gündə də var elə əməllər törədirlər. Amma bu oldu. Nəyə gətirirdim sözümü? Məsələ burasındadır ki, bizim bugünkü gündə cəmiyyətdə, bugünlərin bura toplaşan insanlar və cəmiyyətin, mən deyərdim ki, həqiqətdən də çox bir hissəsi yenilənmək istəyir və istəyir daha gözəl bir cəmiyyətə qədəm qoysun. Amma deyilən patriarxal fikirlər və s. bunun qarşısını kəsir. Və biz bugünlərin burada danışırıq ki, maarifləndirmə, maarifləndirmə. İki metod var da. Bir metod könüllü, yəni insanlar düşünürlər, başa düşürlər ki, bu olmaz. İllərdir bu istiqamət İnsan, bəli, cəmiyyət, dövlət, hamımız bunu deyirik, maarifçilər bunu deyir, bir əsr bundan öncəkilər də deyir və üzr istəyirəm din xadim, yəni o hissədə müəllim onu izah eləyər ki, Həzrəti Məhəmməd əleyhissalam da bunu deyib 6-cı əsrdəki olmaz qız övladınızı öldürməyin, qadağa qoydu buna. Və hətta Allah tərəfindən bir mesaj olaraq insanlara verildi ki, Həzrəti Məhəmmədin özünün davamı, yəni ailə davamı öz qız övladından getdi, oğlan övladından getmədi. Bu, böyük bir cəmiyyət üçün əslində mesaj idi Allah tərəfindən. Amma Allah yenə də, yəni insanlar yenə də qəbul etmir. Üstündən 1400 il keçib, yenə də eyni qaydada davam edirlər. Və ikinci bir, burada artıq nə baş verir? İkinci metod, məcbur etmə. Bayaq dediyimiz kimi, qanunvericiyə sərtləşdirildi, müəyyən dəyişiklər olundu cəmiyyətin bugünkü gündəki vəziyyətində. Yəni, mariflərdə burada aciz qalır. Yəni, qalmayıbmı? Qalıb faktiki olaraq. Mariflərdirmə aciz qalır. Çünki biz mariflərdirmə ilə məşğul oluruq. Cinayət sual veririk, mən ona özüm də cavab verəcəm. Tutaq ki, cinayət məcəlləsində bayaqlarım xanım qeyd elətdi ki, mənim ailə üzvlərim, yəni həyat yoldaşımın atası, anası mənə məcbur etdilər ki, mən abort edim. Məcbur etdilər məni. Cinayət qanunvericiliyində aborta məcbur etməklə bağlı hər hansı bir məsuliyyət varmı? Sual verirəm, yoxdur. 141-ci maddə var, qanunsuz abort etmə deyilir. Bunun da məsuliyyəti həkimlərlə bağlıdır. Yəni, bu maddənin subyekti, bu cinayətin subyekti həkimlərdir. Və yaxud da ki, həkim olmadan... Ümumiyyətlə, onun ifadənin anlayışı nədir, qanunsuz abort? Yəni, qanunsuz abort həkim. Yəni, birinci hissəsində göstərilir ki, 141.1-də göstərilir ki, həkim ola-ola, mən hamı başa düşdüm, yəni bu cür şəkildə deyəcəm,
həkim ola-ola tibb müəssisəsindən kənarda abort edirsən, bu bir cinayət məsuliyyətidir, 500 manatdan 1000 manata kimi cərimədir və 6 aya qədər islah işləridir. İkinci hissədə həkim olmaya abort etmə, 1000 manatdan 1500 manata kimi cərimədir, 1 ilədək islah işləridir. Üçüncü hissədə deyir ki, həmin bu əməllər törədilərkən zərər çəkmiş şəxsə, yəni qadına belə deyək, abort olunan şəxsə ağır zərər vurmadı. Burada da ən maksimum halda 1 ilədək azadlıqdan məhrum etmə cəzasına məhkum oluna bilər. O da ki, baxır hansı hallarda, yəni birinci dəfə, ikinci dəfə olanda o da olmur. Və ən sonda, dördüncü hissədə göstərir ki, zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda. Bunun da ən ağır halı 5 ilədək azadlıqdan məhrum etmə cəzasıdır. Yəni, bu maddənin özü ehtiyatsızlıqdan baş verən bir haldır. Yəni, həkim səhvləri ilə bağlı olan məsələdir. Prosesin özü bizim, deyil də, məsulunun təfərrüatı. Bu müddəanın özü bugünkü gündə selektiv abortun qarşısını alsın və yaxud da ki, cəmiyyəti hansısa bir nədə məhdudlaşdırsın, çəkindirsin, belə bir hal yoxdur. Amma o qanunvericilikdə həssas olmaq lazımdır. Yox, çünki abort, baxın, qadının öz bədəni üzərində hakimiyyətinin bir alətlərindən biridir. İcazə verin. Abortun qadağası. İcazə verin. Mən bir dənə bir məsələni qeyd edeyim ki, qanunvericilikdə nə deyir? Yəni, biz cinayət məcəlləsinə toxunduq. Amma əhalinin sağlamlığının qorunması haqqında qanun var. 30-cu maddə deyir ki, qadın, yəni ana öz övladı ilə, yəni doğulacaq övladına bağlı tək başına qərar vermə hüququ var. Yəni onun üzərində, o övladın üzərində, bətində olan övladın üzərində atanın, başqa şəxsin qərar vermə hüququ yoxdur. O uşağın saxlanılması, saxlanılması birbaşa ananın üzərindədir. İkinci bir məqam var. Deyir ki, 12 həftəyə qədər abortlara icazə verilir. Qanunvericilik bunu bu cür nizamlayır. Amma 22 həftəyə qədər edilə bilər. Hansı hallarda? Qadının razılığı və həkim rəyi olduqda, hansı ki, həmin uşağın, yəni bətində saxlanılması, ananın həyatına təhlükə törətdikdə. Yəni, burada tək demir ki, qadın istəsə 15-ci, 18-ci həftədə də gəlib abort eləyə bilər. Əsla olmaz.